Vətən müharibəsindən sonra Tərtərdə yol infrastrukturu bərpa olunub. Tərtər ərazisində düşmən hücumları nəticəsində yol infrastrukturuna dəyən böyük ziyanın aradan qaldırılması məqsədi ilə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən bu istiqamətdə təmir bərpa işlərinə start verilib. İşlərin qısa müddət ərzində yekunlaşdırılması üçün Agentliyi tərəfindən kifayət qədər texnika və canlı qüvvə səfərbər olunub. Tərtər rayon ərazisində bir respublika əhəmiyyətli 6 yerli əhəmiyyətli avtomobil yoluna, həmçinin şəhər daxilində 5 küçənin yol örtüyünə ziyan dəyib. Yol infrastrukturuna dəyən ziyanlardan qaldırılması məqsədi ilə rayon ərazisindən keçən respublika əhəmiyyətli Bərdə-İstisu avtomobil yolunda aparılan bərpa işləri layihəsinə uyğun olaraq yolun 4,1 kilometrli hissəsində frezlənmə işləri aparılıb. Respublika əhəmiyyətli Bərdə-İstisu avtomobil yolunun Tərtər şəhərindən keçən hissəsində aparılan təmir bərpa işlərinin ardınca Respublika əhəmiyyətli digər yolun Tərtər-Hindarx avtomobil yolunun təmir işlərinə başlanacaq. Bundan başqa yerli əhəmiyyətli avtomobil yollarının təmir və bərpası istiqamətində də işlər aparılıb. Ardıcıl olaraq Tərtər rayonunun intensiv raket və ağır artilleriyadan atışa tutulması nəticəsində zərər görmüş şəhər daxili Şah İsmail Xətai, Elman Səfərov, Şıxəli Qurbanov, Mübariz İbrahimov və Famil Qulami küçələrində də təmir bərpa işləri yekunlaşdırılıb.